Çox peşəkar bir şəxs. Satışdan danışacağıq. Satış strategiyası öz yerində Azərbaycanda biznes mühiti necədir? Bizneslə məşğul olmaq istəyən adamlar üçün ancaq yaşıl işıqdır, yoxsa müəyyən əngəllər də var. Bax, bütün bunları danışıb müzakirə edəcəyik. Danışır biznes. Amma mən istəyərdim ki, bu dəfə qonağımız özü-özünü təqdim eləsin. Özünüzü təqdim edin. Xoş gəlmisiniz. Xoş gördük, Rəhman bəy. Buyurun, özünüzü təqdim edin. Mən Azad Qəhrəmanov, təlim və konsaltinq şirkəti olan SAT Group şirkətinin direktoruyam. Eyni zamanda satış üzrə təlimçiyəm, periodik təlimlər həyata keçirirəm. Eyni zamanda həm də sahibkaram, yəni bir çox yəqin ki, izləyicilərimizdən kollegayıq. Bu qədər ixtisasla həkim terapevtəm, amma elə Tibb Universitetinin 4-cü kursundan satış, biznes istiqamətində fəaliyyət göstərməyə başlamışam. Və bu günləri də yenə də öyrənməkdə davam edirəm. Düşünürəm ki, hamıdan öyrənə bilərik. Bütün Azərbaycanda da maşallah ekspertlərimizin sayı günü-gündən çoxalır və yəni deyə bilərəm ki, həm də yaxşı tələbəyəm. Öyrənməyi sevirəm. Sizə bir sual verim. Müxtəlif istiqamətlərdə siz sahibkarlıqla məşğul olursunuz, belə anladım. Müxtəlif istiqamətlərdə biznesiniz var? Yox, əslində bizim istiqamət iki əsas istiqamət, təlim, konsaltinq. Bu, yəni şirkətlərə dəstək xidmətləridir. Yəni, biz şirkətlərdə kadrların yetişdirilməsi işini həyata keçiririk, onlara lazım olan satış, marketing, idarə etmə mütəxəssislərinin hazırlanmasını həyata keçiririk. Eyni zamanda biz konsaltinq xidməti göstəririk. Yəni, şirkətlərin sistemləşməyinə, onların strategiyalarının hazırlanmasıdır, satış sistemlərinin formalaşması, marketing fəaliyyətinin qurulması, inkişaf etdirilməsi, ümumi idarə etmə sisteminin formalaşdırılması. Bax, bu xidmətləri göstəririk. Bu səbəbdəndir ki, demək olar ki, bütün sektorlarla biz əməkdaşlıq edirik. Yəni, demək olar ki, elə bir sektor yoxdur ki, o sektordan olan sahibkarlarla biz işləməyik. SAT Group-un fəaliyyət istiqamətlərini dediniz hazırda. Bəli, bəli. Deməli, 2016-cı ildə yaranıb, yox, 2014-də yaranıb. Necə düşünürsünüz? Həmin dövrdə SAT Group-un yaranmasını zəruri edən məqamlar hansılar idi? Niyə təsis etdiniz 2014-cü ildə? Açığı, biz SAT Group-u təsis eləyəndə onu birdən-birə bir belə deyək də, çox profilli xidmət göstərən şirkət kimi təsis eləməmişdik. Zərurətdən əmələ gəlmişdi, bəli. O vaxtı bizim bir çox dostlarımız, müxtəlif şirkətlərdə işləyən dostlarımız bizdən istəyirlər ki, satış təlimlərini həyata keçirək. Çünki mən əvvəl işlədiyim şirkətdə davam uzun müddət idi ki, satış təlimləri həyata keçirirdim, satıcılar yetişdirirdim və bunu görən dostlarımız da dedilər ki, elə bunu bu işi bizim üçün də eləyin. Və bu zərurətdən o satış təlimləri istiqamətində biz SAT Group-u təsis elədik, amma sonradan təbii ki, təlim istiqamətimiz çoxaldı. Hal-hazırda 20-dən çox istiqamətdə təlimlər həyata keçirilir və eyni zamanda bayaq sadaladığım istiqamətlərdə biz bizneslərə dəstək, konsaltinq xidmətini göstəririk. Bu dəqiqə Azərbaycanda vəziyyət necədir? Biznes strategiyalarla bağlı və bunu öyrənmək istəyən sahibkarlığa meyilli şəxslər çoxdurmu? Yoxsa hərə əvvəlki dönəmdə olduğu kimi yenə də pərakəndə şəkildə biznesini qurmağa çalışır? Rəhman bəy, sahibkarlar çalışqan, zəhmətkeş, cəsarətli və qabiliyyətli insanlardır. Bu bir mənalı belədir. Hamısı? Belə deyək də, yəni mən real şərtlər daxilində fəaliyyət göstərən sahibkarlardan, yəni real sahibkarlardan söhbət gedirsə, mən deyərdim ki, bəli, real sahibkar. Real sahibkar deyəndə biz vergisini vaxtında verən, işçisinin maaşını vaxtında verən, digər tərəfdən işçisini rəsmi şəkildə qeydiyyata alan sahibkarları nəzərdə tuturuq. Real sahibkar dediyimiz sıfırdan başlayaraq biznes quran şəxslərdir. Yəni, öz gücü hesabına, heç bir başqa, belə deyək də, ekstra imtiyazları olmadan öz biznesini quran şəxslərdən söhbət gedir. Yəni, normal iqtisadi qanunlarla öz işini quran şəxslərdir. Maaşı vaxtında verir-vermir, o biraz səhlənkarlıq ola bilər, o başqa məsələlər, amma söhbət ondan gedir ki, sahibkarlıq bir qədər cəsarət tələb edir. Çünki müəyyən müddət gəlirin olmamasını göz önünə almalıdır sahibkarlıq.
sahibkar, indidən özünü də təxminləmədiyi çətinlikləri, çətinliklərə sinə gəlmək cəsarəti olmalıdır. Eyni zamanda təbii ki, qabiliyyətli insan olmalıdır. Çünki testi çox şeyləri öyrənməlidir, sistemləşdirməlidir, insanlarla işləməlidir, çox saylı problemlər həlləməlidir və s. Buna görə də yəni mən deyə bilmərəm ki, bizim sahibkarlar nədəsə geridirlər. Sadəcə təbii ki, öyrənməli olduğu çox şeylər var. Azərbaycanda iqtisadi vəziyyət sürətlə dəyişir. Yəni 10 il bundan əvvəlki durumdan indiki durum eyni deyil. Məsələn, 10 il bundan əvvəl sənin belə deyək də eksklüziv keyfiyyətli məhsulun var idisə, sənin məhsulun bəlkə də satılırdı. Amma bugünkü gündə nə qədər keyfiyyətli məhsul olsa da, onu satmaq üçün sənin mütləq gözəl marketinq fəaliyyətin olmalıdır. Satış sistemin kamil olmalıdır ki, o gələn müraciətlərlə, sorğularla effektiv işləyə bilsin. Yəni davamlı sistemləşməlidir və bu mənada bəli biz çox geri qalırıq. Məsələn, Azərbaycanda çox az sayda şirkətlərin həqiqətən də strategiyası var. Çoxsunun strategiyası yoxdur. Sadəcə strategiya belə deyək, sahibkarın beynindədir, bir vizyonu var və strategiyanın olmaması, yəni hazır, sistemli, düşünülmüş bir strategiyanın olmaması da davamlı, yəni hər addım başı sahibkara çətinlik yaradır. Və bu səbəbdəndir ki, sahibkarlar bu günləri ümumiyyətlə strategiya nədir, necə hazırlanmalıdır, strateji idarə etmə nədir, bu şeyi əvvəl özləri yaxşıca öyrənməlidirlər. Ondan sonra isə o strategiyanın hazırlanması və icrası məşğul olmalılar. Bu, yəni onların işini xeyli asanlaşdıracaq, şirkətin ümumilikdə effektivliyini artıracaq bir addımdır. Biz onu görürük ki, bəli, ildən ilə buna yönələn sahibkarlar artır. Çünki bizim sahibkarlar da araşdırırlar, oxuyurlar, internet üzərindən araşdırmalar edirlər və məlumatlanırlar. O müasir idarəetmə alətlərini onlar da çalışırlar ki, istifadə eləsinlər. Bizdə qəribə bir xüsusiyyət var. Əgər hər hansısa bir biznesə başlamaq istəyiriksə, düşünürük ki, pulu yatırıramsa, investisiya eləyirəmsə, tez bir zamanda geri dönüş olmalıdır. 2-3 ay ərzində. Əgər geri dönüş olmursa, adamın sahibkarın əməli başlı əhvalı pisləşir, narahat olmağa başlayır. Psixoloji yardımlara bəlkə bəzi məqamlarda ehtiyaclar var. Ümumiyyətlə, bunu necə düzəltmək mümkündür? Bu, yəni belə deyək də, bu hər bir sahənin özünə məxsus qanunları, qaydaları var da və eləcə də bazarda fəaliyyət göstərməyin, sahibkarlıqla məşğul olmağın da öz qaydaları, şirkət qurmağın, biznes qurmağın da öz müəyyən qaydaları var. Və əslində tez gəlir əldə eləmək istəyi təbii bir istəkdir, aydındır. Amma sadəcə biz anlamalıyıq ki, bu belə olmur da. Yəni sən girirsən ciddi rəqabətli bir bazara və yaxud da ki, ola bilər rəqabətli bazar deyil, amma hələ niş bir bazardır. Müştərilər hələ hazır deyil bu məhsullara və təbii ki, birdən-birə sən böyük bir bazar payı əldə eləməyəcəksən. Birdən-birə sən sadiq, loyal müştərilər cəlb edə bilməyəcəksən. Misal üçün də deyək ki, bir yeni bir məhsulla biz bazara giririk, möhtəşəm bir reklam kampaniyası eləyirik və bizə müraciətlər gəlir. Amma o müraciətlər biz başa düşməliyik ki, bu köklü müraciət deyil. Bu müraciət edən şəxs hələ bizim müştəri deyil. Onu sadəcə biz maraqlandırmışıq. Maraqlandırmışıq, o maraqlanır, amma o müştərini bizim sadiq müştəriyə çevirməkdən ötürü bizə aylarla vaxt lazımdır. Bəzən bir neçə il vaxt lazımdır ki, müştəri ikinci, üçüncü, dördüncü dəfədə bizə dönsün. Buna nail olduğumuz halda yalnız biz deyə bilərik ki, aha, işimizi biz sahmana qoymuşuq. Çünki bizim sadiq, loyal müştərilərimiz var. Əslində istənilən biznesin əsas kapitalı, əsas belə deyək də dəyərli olanı bu müştəri bazasıdır. Sadiq müştəri bazasıdır. Sənin sadiq müştəri bazan varsa, ola bilər ki, şirkəti ləğv eləyərsən, yenidən şirkət qurarsan, o müştərilər zaten sənə, sənin markana etibar edirlərsə, müraciət eləyəcəklər, sənin dövriyən olacaq, satışın olacaq, mənfəətin olacaq. Aydındır. Azad Qəhrəmanov, Saat Group şirkətinin direktoru bugün bizim qonağımızdır. Söhbətimizə reklamlardan sonra davam edəcəyik. Yeri gəlmişkən suallarınız varsa WhatsApp-la yaza bilərsiniz. 077-455-1077 suallarınızı gözləyir. AutoFM-də reklam. MSB Avtomatik Qaplar şirkəti dünyada avtomatika sahəsində nömrə 1 olan Almaniyanın Sommer brendinin Azərbaycanda rəsmi ekskluziv distribütorudur. MSB Avtomatik Qaplar zavodu sizə istənilən növdə darvazalar, qaraj qapları və keçid sistemlərini təklif edir. Azərbaycanın hər yerinə çatdırılma, quraşdırılma və daim servis xidməti göstərir. Quraşdırılan məhsullara 7 il zəmanət verilir. Əlaqə nömrəsi 050 822 50
89 99 veya msp.az saytı. MSP, sabaha açılan kapılar. Yeni ofise veya menzile köçürsünüz, yüklerinizi taşımağa 1676 yük taşıma şirketi kömək edəcək. Şirketimiz istənilən lögükün təhlükəsiz taşınması və zamanında çatdırılmasına zəmanət verir. Emanətiniz peşəkar komandamız tərəfindən yüklənərək Respublika daxili istənilən ünvana çatdırılır. Hər yükə görə məsuliyyət daşıyırıq. 1676 yük taşıma hər bir müştərimiz bizim üçün önəmlidir. Əlaqə nömrələri 1676 veya 070 206 10 16. Elə ləzzətli dadlar var ki, heç vaxt unudulmur. Sevimli dadın kalvasa və sosisləri kimi. İllər keçsə də, nə o ləzzət dəyişir, nə sizin seçiminiz. Sevimli dad, ənənənin dadını çıxar. Qafqazın ən böyük mebel kompleksi 70-dən artıq mebel mağazasını özündə birləşdirən Bizim Ev Mebel şəhəri yolunuzu gözləyir. Ünvan Bakı Sumqayıt Şosesi 7-ci kilometr. Sərfəl qiymətin və yüksək keyfiyyətin tək ünvanı Bizim Ev Mebel şəhəri. Online bir kart sifarişi 30 manat qazandırır. Bir kliklə 30 manat hədiyə qazanmaq şansı əldə etmək istəyirsən, capitalbank.az saytına keçərək istədiyin taksit kartını seç və onlayn sifarişi tamamla. Kartı aldıqdan sonra 30 gün ərzində 100 manatlıq nağdsız əməliyyat et və 30 manat hədiyə qazan. Kampaniya iyunun 30-na dək keçərlidir. Bir kart yetər! Gavalı, lokum, şokolad, təbii meyvə quruları və yüzlərcə çeşid fərqli təamları ilə hər zaman keyfiyyəti ilə xidmətinizdə. Mağazalarımız Azadlıq filialı 050 252 10 20 Elimlər filialı 051 555 10 20 Gavalı, sizlərə sevgi ilə. Auto FM-də reklam yerləşdirmək üçün 012 555 107 7 Danışır biznes. Auto FM-də davam edir və bir daha vurğulayım. Studiyamızın qonağı Saat Group şirkətinin direktoru Azad Qəhrəmanovdur. Biz biznesin idarə edilməsindən, təlimlərdən danışmağa çalışırıq. WhatsApp nömrəmiz 055 455 10 77-dir. Azad bəy, deməli sizin şirkətə müraciət edən biznes subyektlərinin sahibləri və ya biznes qurmaq istəyənlər istəyirlər ki, sistemi onlar üçün qurasız. Sıfırdan bütün şəraiti yaradasız, sonra buraxasız onların öz öhdəsinə. Tutaq ki, siz bütün sistemi qurdunuz, strategiyanı hazırladınız və s. və ilaxır. Burada nə lazımdırsa, hamısını gördünüz. Bir neçə müddətdən sonra onun işləri gətirmədi. Artıq burada məsuliyyət kimin üzərinə düşür? Bu sistemi quran adamın, yoxsa bunu idarə edən adamın? Çox maraqlı sual verirsiniz, Rəhman bəy. Həqiqətən də yeni biznesə başlayan şəxslərlə, kiçik və yaxud da kiçik sahibkarlarla belə bir müraciət bizə daxil olanda ki, gəlin bütün sıfırdan sistemi qurun bizdə. Biz buna məsələ çox ehtiyatla yanaşırıq. Birinci, çünki biz anlamalıyıq ki, bu şəxs özü o qurulacaq sistemi idarə etməyə hazırdırmı? Bu çox önəmli sualdır. Çünki sistem bir dənə pultla idarə olunan sistem deyil də. Burada sahibkar həm ümumiyyətlə strategiya nədir bunu anlamalı, strateji idarə etməyə bilməlidir. O şirkətin kommersiya fəaliyyətini idarə etməyə bacarmalıdır. O personalı idarə etməyə bacarmalıdır. O belə deyək, planlamağı bacarmalıdır, təhlillər eləməyi bacarmalıdır, maliyyəni idarə etməyi bacarmalıdır və s. Yəni, bunu onun əvəzindən əvvəl-əvvəldə heç kim eləyəsi deyil. Sonralar şirkət böyüyəndən sonra onun bir maliyyə meneceri olacaq, marketing direktoru olacaq, satış direktoru olacaq və s. Amma işin əvvəlində və bu çox önəmlidir, sahibkarlıqla məşğul olmaq istəyən şəxslər, yəni bu şeyləri özləri öyrənməlidirlər. Bu belə deyil ki, mənə pul verdilər, hardansa pul gəldi mənə, bir ideyam var. Bir nəfər bir şirkətdə gəldi, biz mənim üçün sistem qurdu və bununla da işlər gedəcək. Xeyr, qətiyyən bu belə deyil. Yəni sahibkar olmaq lazımdır birinci növbədə. Və məhz buna görə də biz adətən belə müraciətlər olanda birinci sahibkara təklif edirik ki, əvvəl sən gəl özün təlimlərə qatıl,
öyrən bu şeyləri. Çünki ən azından personalı idarə etməyi öyrənməlidir. Bu o qədər də belə deyək də sadə məsələ deyil. Öyrənsən çox sadədir. Öyrənsən çox sadədir. Amma burada çox nüanslar var. Yəni məsələn adi komanda quruculuğu özü bir ayrı işdir, fəaliyyətdir. Yəni komanda ilə 4 nəfəri bir yerə yığmaq deyil. Doğru insanları seçmək, onlar arasında doğru kommunikasiyanı qurmaq, komanda ilə sənin münasibətlərini formalaşdırmaq. Yəni burada çoxlu suallar ortalığa çıxır. Vadəsən sahibkar olan şəxslər bilmirlər ki, məsələn, işçimlə necə olmalıyam mən? Məsafəmi saxlamalıyam, saxlamamalıyam? Mən ona tapşırığı necə verməliyəm? Tapşırığı necə tələb eləməliyəm? Və s. və axır. O qədər nüanslar var ki. Və bunların hamısında öyrənmək mümkündür. Çünki bizim bütün bu sahələr üzrə ekspertlərimiz var və biz onlarla çox maraqlı, praktik təlimlər hazırlamışıq ki, bu təlimlər, yəni, belə deyək, seminar deyil. Bu, biraz məşqə, müzakirələr bu formatda keçən təlimlərdir. Harda ki, sahibkar olmaq istəyən şəxs və ya hal-hazırda sahibkarlığa məşğul olan şəxs, yəni əgər söhbət kiçik sahibkardan gəlsə, hətta orta sahibkarlar bu şeyləri bu gün öyrənməlidirlər. Yəni bu gün artıq biz o dövrə gəlib çatmışıq ki, şirkət özü güclü olmalı, sistemi güclü olmalıdır ki, o bu bazarda rəqabətə tab gətirsin. Əks halda o daha sistemlilərə uduzacaq mütləq şəkildə. Yəni bu gün qalib gələn əslində sistemlərdir, nəinki hansısa məhsullar və yaxud da ki ideyalar. Azad bəy, məncə siz bu danışığınızla bəlkə də biznesə başlamaq istəyən adamları, pulu olub bəlkə də bəzi dediyiniz keyfiyyətlər olmayan adamların gözünü qorxutdunuz. Bu məsələnin birinci vacib tərəfi. Bax, indi o gözü qorxan adamlara hansı məsləhəti verə bilərik? Yəni adam fikirləşəcək ki, mən heç vaxt bizneslə məşğul olmamışam, amma indi pulum var, başlamaq istəyirəm. Gedib bunun idarə etməsini öyrənməliyəm. Bu puldur, əlavə puldur. Gedib sistemin sıfırdan qurulmasına pul xərcləməliyəm. Gör, vurur, hara çıxır. Birdən alınmadı, olmadı elə, oldu belə. Zəmanət verilmir də indiki dövrdə heç bir şeyə, xüsusən də biznes baxımından. Gözlərini qorxutmuş kimi olmayaq. Gəlin, biraz da ürək dirək verək ki, bunun sonu yaxşı olacaq. Yəni, siz idarə etməni öyrənsəz, siz bu sistemi sıfırdan qursaz, hər şey ürəyinizcə olacaq, qazancınız da olacaq həmçinin. Əgər, yəni, sahibkarlıq qərarının verilməsi özü də bir məsələdir. Yəni, mən hansı halda sahibkarlıqla məşğul ola bilərəm və uğurlu olaram da belə deyək. Yəni hansı sayda da məşğul olmalıyam sahibkarlıqla. Birincisi mənə elə gəlir ki, birincisi və ümumiyyətlə belə deyək dünya təcrübəsi də bunu deyir ki, birincisi sevdiyin bir sahəni seçmək lazım. Yəni hansı işdən ki zövq alırsan, o sahədə iş qurmağa çalış. Çünki o iş səni çox da yormayacaq. Yəni və yorsa belə sən təslim olmayacaqsan. Çünki zövq prosesin özündən zövq ala bilirsən. Bu birinci məsələ. İkincisi, zövq almaqdan savayı nədə yaxşısan, sənin hansı güclü tərəflərin var, bunu nəzərə almaq lazımdır. Amma bunu təyin eləmək də çox çətindir. İndi hər halda insan nəyi daha yaxşı bacarırsan? Ya özü bunu bilir, ya da ki bunu müəyyən eləmək o qədər də çətin deyil. Yəni bundan ötürü bir neçə ekspertlə və ya nə bilim HR mütəxəssislə durub söhbət eləsə, məsləhət eşsə, onları çıxaracaqlar ki, səndə güclü tərəflər nədir və hansı istiqamətdə işləsən daha yaxşı olar. Və bundan savayı mən bayaqdan dediyim o məsələlər ki var, nəyi ki öyrənmək lazımdır. Əslində bunları öyrənmək ondan ötürü lazımdır ki 3-4 dəfə uğursuzluğa düçar olmasın. Yəni bu hər dəfə pul yatırır, zaman sərf eləyirlər. Mən çox görürəm, məsələn gənclərlə biz çox görüşürük, söhbətlər eləyirik və görürük ki bir ağlarına ideya gələn kimi dərhal oradan buradan pul tapırlar, borc falan və işə başlayırlar. 2 aydan sonra da təslim olurlar. Nəticədə o xərclədikləri pul bada gedir. Yəni birincisi təbii ki təslim olmamaq lazımdır. İkincisi doğru təbii ki seçim eləmək lazımdır və öyrənmək lazımdır. Yəni biznes sadəcə ideya və məhsuldan ibarət deyil. Burada başqa məsələlər var. Bunların hamısını öyrənmək olar. Yəni bir 4 il institut oxumuş, yəni bir 50-60 dəfə imtahan vermiş bir şəxs üçün biznesi öyrənmək həddən artıq asan məsələdir. Amma biz qəbul etməliyik ki, bunu öyrənmək lazımdır. Çox adam bunu qəbul etmir ki, yəni mənim ideyam var. Mən nədəsə yaxşıyam, xarizmam var, nə bilim, qəşəng danışa bilirəm. Hərədə bir şey güclüdür. Ola bilməz ki, biz hər sahədə əvvəldən güclü olaq da. Və biznes üçün lazım olan bu bilgiləri də əldə eləmək günləri tamamilə mümkündür. Yəni, biz təkcə biz deyilik. Bizi kimi xeyli sayda təlim şirkətləri var. Bir gün internetdən o qədər şeylər öyrənmək olar. Biznes ədəbiyyatlar həddən artıq çoxdur. Amma bu bir istiqamətdə olmamalıdır. Yəni, biz yalnız satış öyrənməməliyik, biz yalnız marketing öyrənməməliyik, biz yalnız idarə etməni öyrənməməliyik.
biz yalnız maliyyə idare etməni öyrənməməliyik. Biz bunların hamısıyla məşğul olmalıyıq və bütün bu bilgilər Allah'a çox şükür ki, bu günləri əl çatandır. İnandırım ki, məsələn, mən 2004-2005-ci ildə təzə-təzə bu satışla məşğul olmağa başlayanda biz Azərbaycanca bir dənə də ədəbiyyat tapa bilmirdik. Yalnız rus dilində və yaxud da ingilis dilində ədəbiyyatlar olurdu. Video materiallar biz Rusiyadan gələn o əvvəlki lentalı kasetlərlə video materialları əldə edib orada hansısa mühazirələrə qulaq asırdıq və s. Amma bugün bütün informasiya əl çatandır. Sadəcə bunu qəbul etmələri lazımdır. Bu bir istiqamət. Bundan savayı sahibkarına məşğul olmaq istəyən şəxs istəsə yaxşı bir şirkətə qoşulub, orada 3 il, 4 il, 5 il yaxşı təcrübə keçib, şirkəti öyrənib, şirkət ümumiyyətlə necə işləyir, bunu öyrənib, ondan sonra öz biznesini qura bilər. Bu daha zəmanətli bir yoldur, istiqamətdir və mən hətta tövsiyə edərdim ki, mütləq satışdan başlasınlar. Çünki satış bu biznesin ön cəbhəsidir. Harda ki, müştəri ilə birbaşa üzbəüz ünsiyyətdə olursan və biznes əslində oradan da başlayır və biz geriyə doğru gəlməliyik də. Satış, marketing, idarə etmə, maliyyə, HR və s. Bu şeyləri öyrənəndən sonra təbii ki, sərbəst şəkildə öz biznesini qurmaq daha da rahat olacaq. Deməli, bilmirəm, sizi bu sualın cavabı maraqlandırır yoxsa yox, amma məni maraqlandırır. Düşünürəm ki, sizdən bu sualın cavabını eşidə bilərəm. Azərbaycanda son 3-4 ildir bir xeyli biznes təlimçilər var. Biz müxtəlif siyahlara baxanda görürük ki, günü-gündən onların sayı artır. Belə maşallah gördüyüm odur ki, hamısına da tələbat var. Aha. Bilmirəm, yaxşı biznes təlimçi necə olur, yaxşı olmayan biznes təlimçi necə olur, yeri gəlmişkən necə olur? Bunu ən yaxşı təbii ki, müştəri deyil, hər sahədə olduğu kimi. Hı-hı. Və biznes təlimçilərin sayının artmağı bu ancaq bizim xeyrimizədir. Yox, xeyrimizədir. Sadəcə biz necə seçək keyfiyyətini keyfiyyətsizdən? Deməli, burada var təlim, var seminar, Hı-hı. var böyük mühazirələr. Yəni, bunlar bir-birindən fərqlidir və məqsədləri fərqlidir. Məsəl üçün, təlimin məqsədi hansısa bacarığı formalaşdırmaq, davranışı dəyişməkdir. Hansısa mütəxəssisdə. Təlimlər daha çox məşq xarakterli olur. Onun içində çoxlu oyunlar olur, çoxlu tapşırıqlar olur. Orada yəni daha çox iştirakçılar işləyir. Təlim daha çox təlimçi daha çox orada belə deyək, dirijorluq eləyir. Fasilitasiya deyirlər də buna. Dirijorluq eləyir və prosesi idarə eləyir. Öyrənmə prosesini qurur. Və bu əslində çox gözəl bir şeydir və dünyanın hər yerində normal inkişaf eləmiş iqtisadiyyatlarda şirkətlər öz eyni hətta eyni əməkdaşlarını davamlı olaraq təlimlərə göndərirlər. Çünki bu məşq kimi bir şeydir. Yəni sən məşqlərə davamlı getmirsənsə formadan düşürsən, köhnəlirsən, hətta mütəxəssis olaraq, ekspert olaraq köhnəlirsən, çünki yenilənmir, sənin bilgilərin, bacarıqların möhkəmlənmir. Digər tərəfdən seminarlar var. Seminarın məqsədi daha çox məlumat verməkdir. Misal üçün hansısa yeni trendlər haqqında məlumat verilə bilər. Çünki istənilən sahədə bilgilər çox sürətlə yenilənir və bizim o bilgiləri yeniləməyə ehtiyacımız var. Yəni müasir peşəkar, müasir bir iş adamı bu ilk növbədə sürətli öyrənməyi bacaran adam olmalıdır. Və öyrənmə vasitələrindən biri də, mənbələrindən biri də təlimçilər, spikerlər, mühazirəçilərdir. Digər vasitələr də var, amma bu ekspertlər də var və təlimçinin deyək ki, spikerin kitabdan fərqi ondan ibarətdir ki, təlimçi bizim bazarı nəzərə alır bilgi verəndə və yaxud da spiker deyəkdə. Bizim bazarı nəzərə alır, mövcud vəziyyəti nəzərə alır. Məsələn, biz götürüb bir kitab oxuya bilərik, o kitabda pandemiya, yəni pandemiyaya aid situasiyadan heç nə danışılmır, düzdürmü? Yəni, kitab yazdı 5 il bundan əvvəl, öz-özündə möhtəşəm kitabdır. Amma indiki durum nəzərə alınmayıb orada. Amma spiker çıxış eləsə bu günləri, o mütləq pandemiyanın təsirlərini nəzərə alacaq öz çıxışında. Amma siz deyirsiniz, yazılmayıb 5 il bundan qabaq çap edilən kitabda, amma böhran dövrləri haqqında yəqin ki, müəyyən qeydlər var. Var, qeydlər var, amma bilirsiniz, biz COVID pandemiyasına qədər pandemiyanın nə dərəcədə bizim həyatımıza təsir edəcəyini çoxumuz təsəvvür eləmirdik. Çünki bundan əvvəlki pandemiyalar uzun illər bundan əvvəl olub. Yəni, ötən əsrin əvvəllərində olub. 100 il qabaq, bəli. Bəli, bəli. Və biz heç düşünmürdük də ki, belə bir şey bizim başımıza gələr və heç o müəlliflər də onu bu qədər qabardmırlar. Amma bu gün heç müqavilələrdə belə pandemiya bir fors major halı kimi yazılmırdı. Yazılırdı, nə bilim, daşqınlar falan, zəlzələ, amma pandemiyanı yazmırdılar. Yəni, çox şey bu dəyişdi. Bu bir misaldır təbii ki. Başqa trendlər var. Məsələn, 10 il bundan əvvəl yazılmış kitablarda sosial medianın gücü nəzərə alınmırdı. Amma bugünləri bunu nəzərə almaq məcburiyyətindədir bir spiker, təlimçi mütləq bunu istifadə edir. Bu mənada təlimçi daha təzə, daha uyğun, adaptasiya olunmuş məlumatı verir.
Bu bir özellikdir. Bundan başqa təlimçi çox mikslər eləyə bilir. Yəni kitab bir profil ola bilər, amma təlimçi baxır auditoriyaya, o auditoriyalı nə lazımsa o həlli hazırlayır, onu da təqdim edir. Yəni bu mənada təbii ki, təlimçilərin xidmətindən biz istifadə eləməliyik. Bütün dünya bunu istifadə edir. Yəni bu belə deyil ki, ha bizdə birdən-birə artdı bu. Belə yəni dünyanın hər yerində biznes təlimçiləri çoxdur və hər yerində keyfiyyətli iş görəndə var, keyfiyyətsiz iş görəndə var. Bu bütün sahələrə aiddir. Yəni təkcə biznes təlimçilərə aid deyil. Sadəcə biznes təlimçiliyi yeni-yeni aktuallaşdığına görə o bizim gözümüzə daha çox görünür. Gəlin böhranlı dövrlərdə biznesin idarə edilməsindən də danışaq, böhrandan söz düşmüşkən. Son dövrdə yadımda nə qaldı? Yerli şirkətlərdən birinin üzərinə bir hücum oldu, necə deyərlər, sosial şəbəkələrdə və müxtəlif mətbu orqanlarda. İndi həmin şirkətin adını çəkməyəcəm. Nə dərəcədə haqlıdırlar, haqsızdırlar, buna da neytral yanaşıram. Belə bir məqamda şirkət necə davranmalıdır? Rəhbər hansı formada qərar verməlidir? Təsəvvür eləyin, həssas bir nöqtədən vururlar və hamı sənin üzərinə gəlir. Sən də düşünürsən ki, mən haqlıyam. Bunun üçün əlində səbəblər də var. Çünki sən haqlısan. Belə məqamda hansındakı kütlə üzərinə gəlir? Necə davranmalısan? Çox əla sualdır və əksər bizneslərimizə, şirkətlərimizə, hətta yeni biznesə başlayan sahibkarlara lazım olan bir şeydir. Çünki yəni söhbət iri şirkətdən gedəndə bu bütün cəmiyyətə xəbər çatır, amma belə deyək də bir kiçik sahibkarın müştərisi gəlib ondan şikayət eləyəndə onun özünə bundan çox adamın xəbəri olmur və belə deyək və bir çoxları sahibkarlar da o vəziyyətdə nə edəcəklərini, bəzən şirkətin nümayəndəsi o vəziyyətdə nə edəcəyini bilmir. Birincisi biz problemdən qaçmamalıyıq. Hər hansı bir problemlə üzə gəlmiş isə bundan qaçmamalıyıq. Hətta biz səbəbi araşdırmadan belə kommunikasiya eləməliyik. Yəni üzə gəlməli müştəri ilə və ictimaiyyətlə bildirməliyik ki, biz bu məsələni araşdıracağıq. Bu dəqiqə dəqiq bizdə məlumatlar yoxdur. Biz tez araşdırıb mütləq sizə geri dönüş eləyəcəyik. Bu ictimaiyyəti rahatlaşdırır ki, bəli, heç kim yaxasını kənara çəkmir. İkincisi, mütləq problemi araşdırmaq lazımdır, təbii ki. Problemi araşdırmaq lazımdır və əgər hansısa səhvlərimiz varsa, bunu da yenə açıq elan eləmək və günahı öz üzərimizə götürmək lazımdır. Bacardığımız qədər o, belə deyək də, qarşı tərəfə tətmin eləmək lazımdır. Bacardığımız qədər. Təbii ki, biz biznesimizi bağlayıb da şey eləyəsi deyilik də, yəni biznes davam eləməlidir. Növbəti məsələ, biz əgər səhvimiz varsa özümüzü də bəzən tənqid eləməliyik. O adam özü özünü tənqid eləyəndə artıq qarşı tərəfin tənqid eləməyə yeri qalmır da belə deyək. Çünki görür ki, məsələn kimsə deyir ki, siz səhvsiz, siz deyirsiniz ki, mən boynuma alıram ki, mən səhvəm. Bundan sonra adam buna psixoloji aikido deyirlər də. Yəni bundan sonra həmin adam artıq təkrar-təkrar bunu eləyə bilmir. Adətən konfliktlər niyə görə qızışır, böyüyür? Ona görə ki, burada o günahlandırılan tərəfin səsi çıxmır. Və hamı onu davamlı günahlandırmaqda davam edir. Bu mənada mütləq açıq kommunikasiya olmalıdır. Mütləq elan olunmalıdır ki, vəziyyət budur, biz araşdırırıq, araşdırandan sonra da nəticələri paylaşmaq lazımdır və mümkün qədər də o zərər, əgər kimsə zərər görübsə, bildirmək lazımdır. Yox, burada yalandan hay-küy salınırsa, bunu da açıq aydın elan eləmək lazımdır ki, insanlar bunu bilsinlər və bunu aktiv kommunikasiya eləmək lazımdır. Bu bizim işimizin zaten tərkib hissəsidir. Vacib, narazı müştəri ilə iş İstənilən sahibkarın bax vacib işidir və o başa düşməlidir ki, yəni elə bir sahə yoxdur ki, orada narazı müştəri olmayacaq. Bu hamının narazı müştərisi olur və biz vaxtımızın müəyyən hissəsini buna da ayırmalıyıq. Kimdəsə statistikada bu 100 nəfərdən biri narazı qalır, kimdəsə 1000 nəfərdən biri narazı qalır, bu hallar olur və biz narazılıq olduğu halda o narazı müştərinin daha da bizim imicimizə zərər gətirməməyindən ötürü, bizim işimizə xələl gətirməməyindən ötürü biz o problemlə məşğul olmalıyıq. Hətta bunu biznesimizdə nəzərə almalıyıq. Bəzən xərclər nəzərə almalıyıq bundan ötürü. Bu risklər nəzərə alındığı halda, risklər öncədən proqnozlaşdırıldığı və ona uyğun tədbirlər planlaşdırıldığı halda risklər şirkəti sıradan çıxartmır. Problemlər, yəni problemlər ortalığa çıxanda onun həlli də hazır vəziyyətdə olur və o həll də, yəni bu insan orqanizmi kimi bir şeydir. İnsan ömrü boyu xəstələnmədən yaşamır ki, o xəstələnir. Və xəstələnəndə insan orqanizmində müəyyən mexanizmlər işə düşür, o problemi həll edir. Və şirkətin də fəaliyyətində bu olmalıdır, həm də lap elə əvvəldən. Yəni elə kiçik biznes olandan biz buna hazır olmalıyıq. Yerli şirkətlər nə dərəcədə bacarıqlıdır? Siz müəyyən bəndlər sadaladınız. Böhran vəziyyətində belə
davranmaq lazımdır? Bizdə necə davranırlar? Sizin dediklərinizə yaxındırmı? Mənə hərdən elə gəlir ki, hadisə baş verir və hamı başlayır həmin şirkət barədə danışmağa. Şirkətin məsul şəxsləri artıq həyəcanlanırlar. Bilmirlər həmin məqamda nə qərar versinlər. Bu mənim müşahidələrimdir. Ola bilər yanılıram. Təbii ki biz çox məsələlərdə geridəyik. Bu söhbət bunlar hamısı idarə etmə məsələləridir. Yəni bu risk idarə etməsidir, krizisin idarə olunması məsələsidir. Krizis idarə etməsidir və burada müəyyən addımlar olmalıdır. Şirkətdə bunu adiyyəti şəxslər öncədən bilməlidirlər və krizis durumunda da həmin o addımlar atılmalıdır, məsələ də həll olunub gedməlidir. Bu addımları biz öncədən bildiyimiz halda artıq stres olmur, gərginlik olmur. Yox, biz bunu çoxluq olaraq bacarırıq. Təbii ki gələ bilir, yoxsa hələ ki yox, hələ ki yox. Bunu biz 30-un 70-ədir misal üçün nisbət. Bəlkə də daha azdır. Yəni daha da azdır və biz bunu öyrənməliyik təbii ki. Məsələn, buna aid ayrıca bir təlimlər var, ədəbiyyatlar var, kitablar var və s. və bunu da öyrənmək o qədər çətindir. Çox asandır, çox asandır. Yəni öyrənmək çox asandır. Sadəcə belə deyək də indi bizim sahibkarlar sanki ayrılırlar və başlayırlar bu şeyləri öyrənməyə. Məsələn, biz öz təcrübəmizə onu deyə bilərik ki, bizə olur ki, hər hansı bir sahibkar müraciət edir və bizim ilk dəfə bizim hər hansı bir təlimimizə qatılır. Adətən o sahibkarın ilk təlimi olur ki, SAT qrupda təlimə gəlir. Lakin bir dənə təlimdə iştirak eləyəndən sonra sahibkar davamlı olaraq təlimlərdə iştirak eləməyə davam edir. Burada bir qədər bizim sektorunda bir günahı var. Çünki biz hələ indi-indi inandırmağa başlamışıq ki, biz real faydalı təlimlər veririk. Və sahibkar görsə ki, təlim həqiqətən də onun işinə faydalı olur, o pulunu da xərcləyər təlimlərə, o həvəslə də gələr, vaxtını da ayırar və biz bunu görürük. Yəni, bizim elə müştərilərimiz var ki, kiçik sahibkardır, yəni cəmi 10 nəfər işçisi var, amma davamlı olaraq pul xərcləyir özünə və işçilərinin hazırlığına. Və bu təbii ki, alqışlanası məsələdir və bu mənada mən düşünmürəm ki, bizim xüsusi bir qüsurumuz var. Xeyr, həmən o Avropadakı sahibkardır, bizim sahibkardır, amma bir belə deyə də biz bir 50 il gecikmişik, nə bilim 40 il gecikmişik bu məsələdə. Amma o demək deyir, biz yenə də 40 il, 50 il gözləməliyik ki, Avropanın indiki vəziyyətinə sataq. Xeyr, biz daha sürətlə öyrənəcəyik. Məsələn, bizim sahibkar bu günləri digital marketingi öyrənir, bu gün öyrənir, düzdürmü? Avropalı sahibkar 50 il bundan əvvəl öyrənmirdi digitalı. O da yəni, bir 5 il bundan əvvəl öyrənib. Yəni biz müasir məsələləri öyrənirik bu gün. Bizim sahibkar öyrənməyə başlayıb və ən müasir bilgiləri bu gün götürə bilir. Və öyrənmək baxımından da biz heç kimdən geri qalmırıq, qabiliyyət baxımından da geri qalmırıq. Ona görə mən bizim sahibkarlara inanıram. Təbii ki, lazımı dəstək olduğu halda, şərait olduğu halda bizim sahibkarlar çox qısa müddətdə uğurlu şirkətlər, bizneslər qura bilərlər. Təlimçilərin də işi çətindir, spikerlərin də işi çətindir. Niyə? Çünki başları qarışa bilər hansısa təlimə, konfransa, amma özlərini inkişaf etdirmək, trendləri izləmək yaddarından çıxa bilər. Bilmirəm, belə hallar ola bilər yoxsa yox, amma bu mənim ehtimalımdır. Siz özünüzü necə inkişaf etdirirsiniz? Trendləri hansı formada izləyirsiniz? Burada söhbət peşəkar yanaşmadan gedir. Yəni, bir həkim də əgər peşəkar olmaq istəyirsə, o davamlı öyrənməlidir, davamlı konfranslara, seminarlara gedməlidir. Mənbələriniz saralardır. Mənbələrimiz eyni qaydadadır. Yəni, biz özümüz də kursa qatırıq. Mən özüm də davamlı kurslara qatırıram, online kurslara qatırıram. Yerli yoxsa xarici? Bəzən yerli də olur. Məsələn, bu yaxında, cəmi 2 həftə bundan əvvəl, bizim bütün təlimçi heyətimiz, ekspertlərimizlə bir yerdə, biz Lənkəranda 2 günlük təlimlərə getdik. Və o təlimi keçən şəxs özü də Toğrul bəy, azərbaycanlı təlimçidir, Toğrul Ələşbər. Təlimçilər üçün təlimçidir, bunun təhsilini xaricdə alıb və o özü belə çoxlu təlimlərdə iştirak edir. Və mən özüm Rusiyada da təlimlərdə iştirak eləmişəm, başqa digər ölkələr, Ukraynada, Türkiyədə. Mən deyərdim ki, yəni bizim özümüzdə elə təlimçilər var ki, onlar çox asanlıqla rusiyalı təlimçiləri üstələyərlər. Və yəni burada heç bir sıxıntı da görmürəm. Mən inanıram ki, bir müddətdən sonra bizdə ümumiyyətlə elə təlimçilərin sayı çox olacaq. Aydındır. İndi qayıdaq Azərbaycanda biznes mühitinə. Hansı istiqamətdə biznes fəaliyyət daha çox faydalı ola bilər? Təbii ki, əvvəlki dövr deyil. 3 dənə stol alıb kafe, restoran açmaq daha ciddidir bu işlər. Çünki rəqabət böyükdür sektorda. Təkcə restoran sektorunda yox, ümumiyyətlə bütün sektorlarda. Hansı biznes istiqaməti daha faydalıdır? O mənada ki, rahat da onu qurmaq, idarə etmək və faydasını, xeyrini görmək.
Yaxşı sualdır. Burada yani buradan iki sual çıxa bilərdi Rəhman bəy. Bir o sual ki, məsələn, daxili bazarın tələbini ödəmək üçün nə işlə məşğul olub pul qazanmaq olar. Bir sual budur. Bir də var ki, yəni dünya çapında bir marka yaratmaq üçün bəs hansı sahəyə giriş eləməli? Bu bir ikinci sual olardı. Yəni daha rahat biznes qurmaq məsələsi bayaq dediyim kimi. Yəni məsələn bəzən sual verirlər ki, hansı bazara girmək yaxşıdır? Rəqabət güclü olan bazara, yoxsa rəqabət az olan bazara, böyük bazara, yoxsa niş bazara, kiçik bazara? Burada məsələ nədir? Bazar əgər böyüdürsə, orada təbii ki rəqabət çox olacaq. Çünki çox adam ora atılır. Hansa məsələn bir bazara giriş asandırsa, ora girən çox olur, düzdürmü? Və rəqabət də çox olur. Hansa bazara giriş çətindirsə, girən o bazara girən, B bazarına girən az olur və rəqabət də az olur. Sadəcə bazarın özü çətindir. Misal üçün də hansısa spesifik bir sahələr ola bilər. Deyək ki, laboratoriya sistemlərinin qurulması, düzdürmü? Burada elmi işçilər tələb olunur, burada xüsusi texniki bilgilər tələb olunur və s. müştəri sayı azdır. Buna girmək çox çətindir. O ekspertlər tapmaq və s. Amma bir deyək ki, bir kafe açmaq ola bilər ki, buna kafe açmağa giriş asandır. Ona görə də Azərbaycanda deyək ki, bir sahibkarla məşğul olmaq şəxslərin ilk ağına gələn variantlar nədir? Aptek açmaq, kafe açmaq, market açmaq. Bu şeylər asan. Amma görün nə qədər market, aptek və kafe var. Düzdürmü? Yəni burada bir bazar özü hər şeyi tənzimləyir. Bazar özü tənzimləyir, çünki açıq sistemdir. Və burada sadəcə yenə də biz özümüzə qayıtmalıyıq ki, mən nə də yaxşıyam, mən hansı işdən zövq alaram, mənim hansı güclü tərəflərim var, hansı bazarda mən üstün ola bilərəm? Bu sualı verib sonra bazarı seçək. Yəni həmişə biznes qərarı verəndə biz bir bazara baxmalıyıq, bir də özümüzə. Yəni bazarı araşdırmalıyıq, bir də özümüzü diaqnoz eləməliyik, ondan sonra qərar verməliyik. Bu belə olduğu halda ən uğurlu seçimi eləyəcək. Yəni biz deyə bilmərik ki, məsəl üçün Azad və Rəhman bu sahədə uğur qazanarlar. Ola bilər ki, Rəhman bir sahədə uğur qazanar, Azad başqa bir sahədə daha uğurlu ola bilər. Bu onların özündən asılıdır. Aptekdədir. Çox maraqlıdır. Elə apteklər, bilmirəm bu sualı necə cavablandırmaq olar. Elə apteklər var ki, çox gedişli, gəlişli yerdədir. Bəli. Çox mərkəz nöqtədədir. Bəli, bəli. Amma heç də yaxşı uğurlu qazancları yoxdur. Yəni o qədər də inkişaf eləyə bilməyiblər. Amma elə apteklər var ki, kənar yerlərdədir. Yaxşı satışları var. Bunun sirri nədədir? Burada yenə də təbii ki, baxın, bir var bazardan asılı olan məsələlər. Təbii ki, o aptek biznesində uğur faktorları var da, biz birinci bunu bilməliyik. Uğur faktorlarının biri bəli trafikdir. Yəni o aptekin qarşısına nə qədər adam keçir, nə qədər maşın keçir, bir də ki aptek xəstəxanaya yaxın yerləşirmi və yaxud da ki çoxlu binaların olduğu bir yerdə yerləşirmi? Bunlar önəmli məsələlərdir də burada. Amma bundan savayı eyni zamanda aptekin özündə olan üstünlüklər olmalıdır. Bunlardan biri çeşid məsələsidir. Çətin tapılan dərmanların olmasıdır. Müştəriyə xidmət məsələsidir. Bu şeylər önəmli faktorlardır. Və ona görə də bəzən elə olur ki, hətta bu belə olur da, məsələn, bəzən uzaq bir yerdə 5 dənə aptek görə bilərsiniz yanaşı. Bu apteklər küçəsi olur da artıq. Və adamlar bilirlər ki, o apteklərdə qiymət ucuzdur. Çünki icarə haqqı orada ucuz olur adətən və bir də ki istənilən dərmanı tapa bilər. Ona görə də adam pasientlər belə deyə də gedirlər həkimə çıxırlar və oradan böyük bir reseptləndilərsə gedirlər həmin aptekə. Necə ki supermarketlər bu günləri elə yerlərdə yerləşə bilərlər ki orada belə deyə də çox trafik yoxdur amma böyük parkinqi var, özü böyükdür həddən artıq. Hı. Və insanlar aylıq alış-verişini gedirlər orada eləməyə. Bax buna oxşar bir aptek modeli də ola bilər bəli. Aydındır. Bir neçə dəqiqə sonra proqramımız davam eləyəcək. Studiyamızın qonağı Sat Group şirkətinin direktoru Azad Qəhrəmanovdur. Sualınız varsa 055-455-1077 nömrəsinə yığa bilərsiniz. Hazırda AvtoFM-də reklamlar. AvtoFM-də reklam. Bakının mərkəzində Cəlil Məmmədquluzadə 194A ünvanında yerləşən Elor Satış Mərkəzi müştərilərinə çılçıraqlar, tarşır, bralar, bir sözlə ev, bağ, çöl işıqlandırma sistemlərinin geniş çeşidini təqdim edir. Elorda həmçinin bağ mebelləri, mühafizə sistemləri, ev üçün aksesuarlar ala bilərsiz. Elor ən yaxşı istehsalçılardan əldə etdiyi məhsullarının keyfiyyətinə zəmanət verir. Elor, zamanla ayaqlaşın. Əlaqə 050-214-0039. Necə eləyim, kimə deyim? Ahın dağlara, Əli. Nə olub, nə dərdin var yenə? Əşi, nə olacaq, Biraz pul lazımdır, bir adam tapmıram versin. Adamı nə inirsən? Banka get də. Bu maaşla bank mənə kredit verəndir.
Başka bankları bilmirəm, amma Bank of Baku'da hər kəsə kredit var. Qulaq as gör nə deyir? Maaşından, vəzifəsindən asılı olmayaraq Bank of Baku hər kəsə ayda 59 manat ödənişlə 1500 manat kredit təklif edir. Özü də zaminsiz. Ayda 59 manatla kredit? Bank of Baku'da ayda 59 manatla kredit? Sağ ol səni Bank of Baku. Daha ətraflı 145. Bank of Baku. Volkswagen ile İsti Yaya hazır olun. Yaya hazırlık kampanyası çerçevesinde yeni açılan Volkswagen resmi serviste pulsuz texniki baxış ve salon filtrinin yoklanışı, freon gazının yoklanmasına 50%, freon gazına 10% ve diğer indirimlerden faydalanın. Daha etraflı Ulduz 0999. Gavalı, lokum, şokolad, təbii meyvə quruları və yüzlərcə çeşid fərqli təamları ilə hər zaman keyfiyyəti ilə xidmətinizdə. Mağazalarımız Azadlıq filialı 050-252-10-20 Elmlər filialı 051-555-10-20 Gavalı sizlərə sevgi ilə. Bilirsiniz nə üçün hətta ən soyuq günlərdə belə mən Havay adalarını arzulamıram? Yağışlı hava əhvalımı niyə körləmir? Nə üçün səssiz yolların sayrışan işıqlarını məmnuniyyətlə seyr edirəm? Çünki Vega pəncərələrinin prizmasından dünya daha gözəldir. Evim isə dünyadakı ən gözəl yerdir. Vega sayəsində istədiyim səssizlik, istilik evimdədir. Vega pəncərələri, eviniz üçün ən yaxşısını seçin. Əlaqə nömrəsi 012-510-40-83. Avto FM-də reklam yerləşdirmək üçün 012-555-107-7. Hər yarım saatdan bir yoldan operativ və dəqiq xəbər. 80-90-cı illərin ən unudulmaz mahnıları və ən yeni hitlər. Maraqlı məlumatlar. Əyləncə, yüksək əhval-ruhiyyə. Yolu bizdən xəbər alın. Avto FM. Danışır biznes. Danışır biznes Avto FM-də davam edir. Studiyada aparıcı Rəhman Rəsulovdur. Təxminən bir 8-9 dəqiqə vaxtımız qalıb. Qonağımız Sat Group şirkətinin direktoru Azad Qəhrəmanovdur. Demək olar ki, bir çox istiqamətlərdə söhbət etdik. Qaldı komandanın formalaşdırılması. Gəlin bundan da danışaq. Bir rəhbər komandanın formalaşdıran zaman nəyi necə nəzərə almalıdır? İndi vəziyyət belədir. Mənim müşahidələrimi, öz müşahidələrimi söyləyəcəm yenə də. Şirkət rəhbəri daha çox qohum əqrəbaya üstünlüyü verməyə, dost tanışa üstünlüyü verməyə çalışır. Rəhman bəy, o sözün sonundan başlayayım. Niyə görə qohum əqrəbə? Çünki etibar eləyir də onlara. Yəni bilir ki, həmin adamlar onu pis vəziyyətdə qoymazlar və s. Yəni burada elə işçi götürməyində bir vacib kriteriya da ortalığa çıxır, etibarlılıq məsələsi. Əslində, təbii ki, bu ondan irəli gəlir ki, bizim şirkətlərin çoxsunda o işə qəbul prosesi bəlli deyil. Yəni, müəyyənləşdirməyiblər ki, bizə necə mütəxəssis lazımdır, mən onu necə seçəcəm, necə yetişdirəcəm, o komandanı necə quracam. Bunu bilmədiklərinə görə sadəcə güvəndikləri adamları işə götürürlər və onlarla pis yaxşı işi görürlər. Amma bu çox böyük problemdir. Ona görə ki, qohum həmişə sənin tam sənə lazım olan istiqamətdə peşəkar olmur. O sadəcə qohumdur, budur və bir çox hallarda çətinlik olur. Sabah qohumu işdən çıxarmaq olmur, performans aşağı olanda və yaxud da ki, irad bildirmək olmur. Bəzən münasibətlər artıq rəhbər-işçi münasibəti olmur və bir çox hallarda da komandadakı apavanın korlamağına gətirib çıxardır. Bu çox riskli bir məsələdir. Yəni hətta qohumu biz işə götürə bilərik. Burada problem yoxdur, amma digər işçilər kimi işə qəbul olmalıdırlar, yerində olmalıdırlar və öz vəzifə öhdəliklərini bilməlidirlər. O çərçivədə hərəkət etməlidir. Qaldı komanda quruculuğu necə olmalıdır? Təbii ki, biz birincisi müəyyənləşdirməliyik ki, bizə necə bir komanda lazımdır? Bu birinci sualdır. Nə qədər personal lazımdır bizə? Hansı sahə üzrə mütəxəssislər lazımdır? Və bundan sonra yalnız biz müəyyənləşdirməliyik ki, okey, bizdə bu vəzifələr olacaq. Hər vəzifənin vəzifə öhdəlikləri nə olacaq? Onun əmək haqqısı nə olmalıdır? Araşdırmalıyıq. Çünki bu da yenə növbəti bir sualdır ki, mən hansı əmək haqqını verməliyəm, bonuslar olmalıdırmı, olmalmalıdırmı və s. Və bundan sonra artıq, yəni bu şeylər dəqiqləşəndən sonra biz axtarışı keçməliyik.
işçi axtarmağa keçməliyik. Hər pozisiyaya uyğun biz işçilərimizi seçməliyik və ən gözəl yolu da elan verməkdir. Demokratik üsulla müraciətlər gəlir və biz oradan da ən yaxşı kadrları bəlkə də oradan biz tapacağıq. Çünki bizim ətrafımız məhduddur. Amma elan saytının imkanları məhdud deyil və orada siz minlərlə CV-lərə baxıb ən uyğun namizədləri özünüzə seçə bilərsiniz. Bundan ötürü bax, bu hissəni də biraz öyrənmək lazımdır. Yəni o işçi qəbul etmə prosesini öyrənmək lazımdır. Ondan sonra intervyular falan seçim edirik. Təbii ki, bir kadr seçmək üçün biz 7-si ilə görüşməliyik ki, ən uyğun olanını seçək və seçimlə də iş bitmir. Yəni bir çox hallarda işçi götürüldü və onu buraxırlar ki, buyur qardaş, sənə bu vəzifəni verdim, buyur nəticə göstər. Təbii ki, o birdən-birə o işi görə bilməyəcək. O adamı komandaya uyğunlaşdırmaq lazımdır, o adamı öyrətmək lazımdır, o məhsulu öyrənməlidir, görəcəyi işləri öyrənməlidir, şirkətdəki sistemi öyrənməlidir, şirkətin strategiyasını öyrənməlidir və s. Və bunu da, yəni söhbət kiçik biznesdən gedirsə, sahibkar özü edir, şirkətin rəhbəri özü eləməlidir. O başa düşməlidir ki, mən mütləq o işçini şirkətə adaptasiya eləməliyəm, uyğunlaşdırmalıyam, hazırlamalıyam və buna vaxt ayırmağı da bir artıq işimi görməməlidir. Sənin işin olmalıdır. Sən bu kadrı yaxşı hazıra ki, sonra ondan əl çəkə biləsən. O özü sərbəst işləyə bilsin. Bunu eləməyəndə işçi ömrü boyu 1 il, 2 il müdürün yaxasından əl çəkmir. Əslində problemlər, bütün məsuliyyət yenə də axır şirkət rəhbərinə və şirkət rəhbəri bu problemlərdən baş aça bilmir. Yəni onun qapısı dayanmır. Yəni qapı açılır, girir biri falan şey necə eləyim, bunu necə eləyim və bəzən də burada bir Superman effekti yaranır. O rəhbər, o sahibkar özünü Superman kimi hiss edir ki, bax, mənsiz burada iş keçmir. Bu bəzən də adamlara ləzzət eləyir, amma əslində bu ciddi bir problemdir ki, sənsiz iş keçmir. Və bunun da yolu elə komanda quruculuğundan keçir. Sən yaxşı komandanı qura bildinsə, o halda komanda öz-özünə xeyli işi görəcək. Və komanda qurmaq da iş təkcə işçini işə götürüb uyğunlaşdırmaqla da bitmir. Komanda daxilində kommunikasiya qurmaq lazımdır. Yəni komanda üzvləri bir-biri ilə xoş münasibətləri yaradılmalıdır. Hamı bilməlidir ki, kim kimə tabedir, kim kimə hesabat verməlidir, kim kimə məlumat verməlidir, kim kimlə işləyəcək, yanaş işləyəcəklər, məlumat kimdən kimə. Bütün o proseslər qurulmalıdır ki və qəbul edilməlidir hamı tərəfindən eyni şəkildə. Yoxsa bəzən belə olur ki, hansı iş görülmür, sahibkar deyir ki, qardaş, bu işi niyə görməmsən? Deyir, mən filan kəsə dedim, göndərmədi filan sənədi, ona görə qaldı. Və bununla məhkəmə qurulur, söhbət, yəni iş qalır bir tərəfə, belə müzakirələr yaranır. Buna görə bu komanda quruculuğu əvvəlcədən həyata keçirilməlidir, möhkəm komanda qurulmalıdır. O halda şirkət daha yüksək performanslar göstərəcək, əla mənfəətlər qazana biləcək. Aydındır, gəldik çatdıq proqramımızın sonuncu bölümünə. Çox eşidirik belə ifadələri. Artıq o dövr deyil ki, gedib kiminsə yanında aylıq maaşı işləyəsən, onun zəmanəti yoxdur. O dövrdür ki, gərək öz biznesini qurub, onunla məşğul olasan. Bu deyimlə razısız yoxsa yox? Sualın ikinci bir tərəfi də var ki, hamı biznes subyekti ola bilər, biznes adamı ola bilər bir ölkədə. Çox yaxşı sual verdiniz Rəhman bəy. Bu yaxında bununla bağlı bizim həm təsisçi və tanınmış idarəçiliyi üzrə ekspert Anar Bayramov bir post paylaşmışdı ki, bu çox yanlış bir təsəvvürdür ki, hamı sahibkarlıqla məşğul olmalıdır. Təbii ki, yəni sahibkarlıq onun ola bilər müəyyən üstünlükləri var, amma xeyli çatışmazlıqlar da var ki, sən böyük məsuliyyət altına girirsən, daimi stres və s. Və hər insan öz həyat yolunu seçməlidir. Kimsə sahibkarlığı seçə bilər, kimsə onu seçməz. Yəni sən ol əla möhtəşəm peşəkar, o halda şirkətlər səni axtaracaqlar. Şirkətlər səni qazanmaqdan ötürü yarışa girəcəklər. Və bu zaman yenə də sən kiminsə belə deyək də belə deyək, kiminsə tabeçiliyində olmayacaqsan əslində. Yəni kimdənsə asılı olmayacaqsan. Niyə görə adamlar sahibkar olmaq istəyirlər? Çünki asılı olmaq istəmirlər. Sərbəst olmaq istəyirlər. Amma sən əla peşəkar olmaqla da sərbəst ola bilərsən. O halda ki, sən işi əla görürsən, sənə tələbat var. Və bu da gözəl bir yoldur və öz işində peşəkar olmaqla da sən əla pul qazana bilərsən. Məsələn, elə ekspertlər var ki, onlara bu günləri 4 rəqəmli, 5 rəqəmli ödənişlər eləməyə hazırdırlar şirkətlər. Çox ciddi mütəxəssislərə ehtiyac var. Və qarşıma məqsəd qoy, öz belə deyək də, öz sahəndə ixtisaslaş, şirkətdə çalış, əla əmək haqqı al, bonuslar al, qazandığın pulu
yatır bir daşınmaz əmlaka və biznes riskləri ilə də qarşılaşma. Bu normal bir həyat yoludur və bütün dünyada bu cür peşəkarlar var və belə peşəkarların sayı əslində sahibkarlardan daha çoxdur. Azad bəy, mən sizə minnətdaram söhbətinizə görə. Çox maraqlı alındı. Hətta gözlədiyimdən də maraqlı idi. Bizim dinləyicilərimiz YouTube platformasında bunu canlı izlədilər proqramımızı. Amma qaçıranlar oldusa, fərq etməz, birazdan daxil olub proqramın təkrarını belə deyək izləmək şansınız var. Azad Qəhrəmanov, Saat Group şirkətinin direktoru bugün qonağımız idi. Bir daha minnətdaram sizə. Bizim efirimiz burada bitmir. Çünki günorta saat 2-də ARB 24 televiziyasının canlı efirində yenidən sizin qarşınızda olacağam. Aparıcı danışır biznesdə Rəhman Rəsulov idi. Görüşərik.